Mirzəyevə qız qayıt böyük xanımızdır. Yəni tənha qadın, amma sonra heç yerdə dalacağım yoxdur. Yəni bu yaşa gəlmişəm, mən hökumət tərəfindən bir dənə nə yardımı, bax indiyə qədər. Heç nəsin görməmişəm. İndi də dünənlərdə gəldim burada, 3 saat doğru ilə qazıdım burada. Mənə icra başçısı dedi, yəni belə bələdiyyədən dedilər sənə yardım düşmür. Niyə düşmür, niyə görə düşmür? Mən də onu sual verəyəm, onun için deyək düşmür de sənə, sən get 190 manat iş eləcəyəm. Yəni ona da hələ yazdırmışam, yəni gəlib çıxmayıb. Yəni beləmsi, axşam idi gecə, şam vaxtı, yəni mən qadın xeylaxı, mənim qapımı nə səbəbə döyməlidir, mən gecə kişi xeylaxı. Gəlib elə bil ki, mənə klokdadır, balacanı qoymuşam, yəni addemini qalay. Bir cücə, bir kilo qənd, bir kilo pesox, bir kreçka, bir də balaca belə bir şeydə düy. Aha, 5-10 manatlıq şey verirlər də? Hesablasın, bir 10 manatlıq düy. Harada pullu adamlar? Yəni bu şey klokda, tarafan klokda, gətdi pilaçanıma qoydu. Mən də təfi cümləm vurdum belə, dedim neyim, mənə madəm düşməyirsə, indir iş gətirirsən bunu verməyə. Mən orada 3 saat doğruda qaz edim, sən mənə dedin, düşməyir. Yəni belə gətdi mənə, verdi. Heydər Əliyev fondundan verilən paydan istəyirsiniz də siz? Hə, mən o paydan istəyirəm, yəni tənha qadınam. Heç bir yerdə maaşı yadı, işlədiyiniz? Nə maaşı almayım, nə sosial, nə belə heç bir... Pensiyayət, heç bir şey. Bu qardaşım, bax qardaşım var şəhərdə olaylar, onlar 52 fərqlədirlər. Fən neynə dolanırsınız bu? Olar, uşaqlar göndərir mənə. Bax qardaşımı balaları göndərir, 50 günün ailəsi var, həmsi də balanı canı üçün fərqlədirlər. Fərqlədirlər, qardaşımdır fərqlədir. Deməli, o fərqləli pırları ilə mənə göndərirlər, poştinə məhçün göndərirlər. Elə vaxt, bax, maşinlərdən pıraduxalı mənə qazırlərdən göndərirlər. Yəni, onlar mənə də bitər, süründürürlər. Dolanırız. İndi onlar da işləmir, necə fərqlədir, hökumət bilir. Düzdür, hökumət yardım versə verəcək, mən də qalmışam hələ qalın. İndi mən nə eləyim? Köməkliyə olunlar inşallah sizə, narahat olma. Bizə də hökumət ilə Mehriban xanımla xarş eləyir. Yəni bizim kimlərdə, bizim kimləri elə nəzərə alıb göndərib, pradur. Yerli orqanlar oğurlayırlar. Düzgün hə, düzgün. Və kimə veriblər, bilmirsiniz, o produktları kimi, hamı narazıdır. Burada bax, bu qədər adam var, hamı narazıdır. Və kimə veriblər bu produktları? 3 saat durdu ona yani. Dediğimiz adamlar bizi öldürürler. Yani kimə də, yani öz adamına verir, ya satır, ya neyin? Göstər, görək siyahı yazılıb, siyahı kimlər yazılıb. Ah, sən telefonlara dedilər. Göstərmədilər siyahı. Maşinə yüklədilər, yarısını paylamışlar, yarısını da maşinə yüklədilər. Bizim eyimizin altı, bax, oraya yoruldu. Şey eşdilər, getdilər kəndə. Kimlərə verdilər, da indi biz təhdə düşüb qapıları gəzəsində öldürür. Yaxşı. Yəni, hökumət ikisidir də onun sözü keçir işə. Elə deyə. Kimi avamların sözü keçmir işə. Narahat olmanın, tədbiri görürlər inşallah, narahat olmanın. İnşallah sizə köməkli olmaz. Tək bu gün yox. Ümumiyyətlə biz onları tuta bilmirik. Rayonda. İş vaxtı. 5 manata bir taksiyə gedirəndə araşıyaz 50 manata araşıyaz. İş yeri qalıb rayonda əl üstü sənəd verirlər. İş yerlərində olmurlar bunlar. Mən heç vaxtdan araşıyam. Bu hansı kəndin, buranı deyin? Yardımlı rayon Ostar kənd. Bələdiyəsi. Ərazi nümayəndə. İştirak edəmirlər. Otururlar evində, rayonda. Bura bu günə düşüb. Heç xəbərləri yoxdur ki, bura bu gündə. Dünən ancaq produksiyon gəliblər də, yox, bu iki dənə burada produksiyon. Gəliblər arayışı istəyirlər, kimin atları var orada, onları da göstərmirlər, girirlər içəri, heç kimi heçinə bir görsətmirlər. Şəhər Ruhu qar, yardım uranın o starkən, sakiniyyət. Dünənləri produksiyon faylənir. Bəli. Biz də bir gün gəldik ki, onu gözləyək, kənd seviti də burada yoxdur. Aha. Yoxdur, plus dünən paylayıblar, 30 dənə qutu gətiriblər bebelə əhaliyə. Harada imkanlı şəxsi var, onlara paylayıblar. Və burada demişlik götürüb, lazım olanlar qalıb, olmayanlara gecə paylayırlar. Gecə iş günü deyir, iş saati deyir. İş saati deyir, əlbəttə. Qaranlığa nədir? Çünki görməsin, mən imkanlı adama onu verir. Kasıblar görüb, buraya gəlir, axın edir. Hə, cizdin paylayırlar da, öz adamlarına cizdin paylayırlar. Bəli, öz adamlarına paylayır, münasibəti olanlara verirlər. Kim məsəl üçün parkada 30 manat, 3 manat, 5 manat verir, onlara verirlər. Sizin burada olan şəxslərin heç bir... Heç almamışlar. Hamısı da təminatlar. Siyahidə amma bizim adlardır. Siyahidə sizin adı var, ancaq produkt sizə verilmir. Siyahində göstərmirlər. Heç kimə siyahidə göstərmirlər. Deyilə düşmürəm. Gözdən bir də karantin rejimi olacaqsan, sonra da verəcəm. Başqa, siz qardaş, siz nə üçün durmuşsunuz burada? Nə məsələdir, nə olub? Danışın. Bu damağa tutmayacaq, mən deyilə də.
Qadıq gətirib paylayırlar. Aha. Mən də 5 aylı yaşayışım yoxdur, alacağım yoxdur bir yerdən. Aha. Aslan minatlı ailə görə yəqin ki, mənə də çatmalıdır o qadıq. Gecə də o cəmat uşaqlar demişsən, gecə gətirirlər, paylayırlar. Kim pul verir, o deyir bu qədər mən pul alıram. 1000 manat alana da gətirir, produkti verir, o kasıb küsüb qalır oralara. Kasıb, imkanlara verir, kasıblara produkt verilmir. Bəli, bəli, elədir ki, var. Kəndin aşağısından tutmuş, daha yuxarı başına qədər. Bir 190 manat üçün ki, məsələn, müraciət eləmişsən. Eləmişəm. O da verilmir, düşmür. O da verilmir. Sosial da almıram. Heç yerdən də işlədə zəmin. Siz qardaş, siz nə? Biz də bu produktlara. Produkta görə gəlmişik. Aha. Bizə də düşüb verilməyib. Nə deyirlər? Bəs niyə vermirlər? Nə deyirlər? Bu qədər adama heç birisinə vermirlər. Bax kimə verirlər? Yaxşı. Heç nə də kimin imkanı yaxşıdır, kimin vəziyyəti yaxşıdır onlara verirlər. Bizə heç bir şey yoxdur. Sən səbizdə bilək ki, kimə nə düşür. Neçə ildir ki, burdadır. Bilər kimə nə düşür, ona verərlər. Kimin vəziyyəti yaxşıdır. Hamısını bilirlər. Hamısını da bilirlər gözəllər. Kim kasıb yaşayır, kim varlıdır, kimin pulu var, kimin yoxdur. Hamısı da bilir. Hamı da imkansı. Yəni fəhlə İşləyib özünü dolandıran adamları nə paylamasalar, kətdə hamıya produkt çatar, heç kimdə acından qırılmaz. Aha. Yaxşı olar vəziyyət. Öz yaxınlarını. Öz yaxınlarına paylayırlar, bəli. Dünən səhərdən axşama qədər gecə getmişəm evə, 3 kilo buda görəm. Deyilən məlumata görə, Zakir Zeynalov evindən axşam 15 dənə produkt çıxardıb gətirib bura. Bəs o evində nə gəzir onun produktu, nə inir? Bunu dedilər, mən də belə bilirəm. Dedilər, güya video görüntülər də var. O mən nə edir? Sizin haqlarınızı evinə yığır da belə çıxır. Gecədə paylayır. Bir karokkanı 3 yerə bölüb klokda paylayırlar. Ha, elə. İdarəmiz də budur. Bizim ha, bu kəlayı qalıb onu da yarısını yeyiblər. Gözləyirlər səhərdən axşama qədər gözləyirlər. Bəs dünən buranı dünənlər paylayıblar da produktun bu qardaşlar. Bizdən də paylayıblar. Biz görməmişik. Dünən pulu olanlara paylayıblar. Sizin qardaşı alıbsınız siz? Almamışam, xeyr. 190 manat almamısınız. Dövlətdə işləyirsən hardasa. Bəs kimə veriblər bu produktları? Yaxşı, sizə verməyiblər. Bəs kimə verib? Nə edəyiblər? Gündə daşıyırlar, gecə daşıyırlar. Yığalar evlərinə gecə daşıyırlar. Mən yatayım, bir də iki də xəbərim. Axşam görmüşəm. Sosial yardım alır 230 manat, 500 manat. Mən xahiş edirəm siyahıya çıxarsınlar. Siyahıya baxın, mən görüm orada. Mənim adım var, yoxsa yox. Orada görəcək ki, harda imkanlı şəxs var, ona paylanır. Bizə paylanmır. Bir dənə də orada kasıb adam çıxmayacaq siyahıda. Mən bilirəm. Hamısı imkanlara, öz adamlarına belə çıxırlar. Qeyri qanuni işləyənlər yardım ayrılıb 190 manat. Yəni bu imkansızlar gördü. Bakıda işləyirdi, çıxıb gəlmişik rayona. Gəlirimiz yoxdur. Qeydiyyatdan keçmişik. İşimiz gücümüz yoxdur. Oturmuşuq 100 manat pensiya alanların yanındakı acımızdan ölməyə. İndi onu da vermirlər. Buradan produkt ayrılır, deyir pensiya alanım var. O da verilmir ki, yığılıb hamı. 18 ton produktdan nujenlik 2 ton ustarət çatmadı. Yaxşı bölünsə çatar. Həcəm hamı öz qohum əqrabasına paylaməsə çatar. İdarada yeyilib bu qalıdır. Odur, idaramız odur. Çəkin bax. 21-ci əsrdə bu bələdiyyə binası. Qaladıq bunu yeyirlər hocam. Arxasını da çəkin, arxası da var. Axı gəlib bunun içində oturmurlar. Yalandan adı qalıb burada. Evində oturub yeməyəcək. Yaxşıdır da, bu Avropa standartlarına uyğun pəncərədir. Mən sual vermək istəyirəm, bir dənə sual vermək istəyirəm. Bu iş vaxtıdır, gəlin buraya arayış almağa. Bəli. Hələ mən görməmişəm idarədə oturaq. Ona görə Keçəcibdə, arayışda rayon. Mən adı Şövtariyə Mürsəyin qızı, bələdiyyədə bir adət eləmişəm, verməyirəm ona. Hansı kənd sakinçisiz? Yardım rayonu Ostarçan. Yardım rayonu Ostarçan'dan. Bələdiyyə müraciət eləm. Sonra hakimə. Müraciət eləmişəm, verməyib. Nə dedi sizə? Dedi sənə adın yoxdur. Bunu da sağır saxlayan. İkidən sonra əsgəri gedəcək və mən o əsgəri mənə ilə dolanır. Dər əsgəri böyücək, mən də onu sağlar. Əsgəri yoxdur. Müraciət eləmişəm, vermir. Dedi sənin adın yoxdur. Dünənləri bəxə Heydər Əli fondundan gətirdilər de burada produkt. Gəlmişdim, vermədilər. Bir dənə sizə bu kəndsə öz adı kimlərə payladılar bəs o produktları? Burada bu kətdə o harda yaxşı dolanan adamlar var ona verdi. İmkanlı ailələr. İmkanlı ailələr. Harda imkanlı adamlar var ona verdi. 500 manat olur. Ha. Yaxşı dolanan olan adamlara. Siz kimə müraciət edirsiniz? Kimə kömək istəyirsiniz? Ha, kömək istəyirsiniz. Sizə köməkli olsun.
İşləyəniz var, ailə üzvü? İşləyənim, atam özgə ailəsi uşağı, nəvələr var, mən doktorsu uşaq sağlayam. Atam aliyyətdir, çəkdim. Heç bir dövlətdən alacağınız yoxdur, heç bir yerdən köməliyiz. Yox, belə o, bu, məsələn, kimsə nəzir verir, ondan dolanıyam, məsiddən gedəyəm, yığıyam, ocağıdan belə sağır-sağır, həm də yəni.